Ramazan bayramı ibadətlərinə günəşin ilk şəfəqləri ilə başlanılır. Paytaxtda yaşayan müsəlmanlar sübh çağında cümə məscidinə toplaşaraq bayram dualarını etməyə başlayıblar. Ramazan bayramı münasibəti ilə onları Gürcüstan prezidenti Salim Zurabişvili şəxsən təbrik etdi. Biz elə ölkələrdənik ki, burada sünni və şiələr birgə bayramı qeyd edirlər. Bu, olduqca mühüm bir faktdır. İki bayramımız olan, böyük bayramımız olanın biri Ramazan bayramıdır. Ümumiyyum bayram münasibəti ilə bütün dünya müsəlmanlarını təbrik edirəm. Tel-Aviv munisipalitetinin Qaracalar kəndinin müsəlman sakinləri bayramı qeyd etdilər. Yerli sakinlər sabahın ilk işıqlarındaca bəzədilmiş məscidə toplaşaraq, bir-birlərini bayram münasibəti ilə təbrik edərək şirniyyata qonaq etdilər. Bu günlərdə kənddə yaşamayanlar doğma el obalarına getməyə çalışırlar. Qohumların və yaxınların bir-birini ziyarət etməsi bayramın əsas ənənələrindəndir. Səhər ibadətləri artıq başa çatdı və ibadətlərdə kəndin bütün sakinləri iştirak edirdilər. Həm kəndlərimi, hər kəsi bu müqəddəs bayram münasibəti ilə təbrik edirəm. Mən Ramazan bayramı münasibəti ilə bütün dünyadakı və xüsusilə Gürcüstandakı müsəlmanların bayramını təbrik edirəm. Ramazan bayramı günlərində müsəlmanlar əcdadlarını məzarlarına ziyarət edir, bir-birlərini şirniyyata qonaq edərək sədəqə verirlər. Yoxsullara bu gündə müəyyən miqdarda fitrə zəkatı verilir. Fitrə zəkatı ailə üzvlərinin hər birinin adından çıxarılır. Batumidə yaşayan müsəlmanların bir hissəsi mərkəzi məsciddə toplaşıblar. İbadət edənlərin sayının çox olması səbəbiylə möminlərin bir qismi bayram ibadətlərini küçədə, daş örtük üzərində edəsi oldu. Bu bayram bizim üçün olduqca mühümdür. Bütün müsəlmanları təbrik edirəm. Bir tək müsəlmanlara deyil, ümumi Gürcüstana uğur, xoşbəxtlik və nailiyyətlər arzulayıram. Bugünkü gün münasibəti ilə müsəlmanları təbrik edir, onlara iman möhkəmliyi, ölkəmizə isə güc və birlik arzulayıram. Gürcüstan müsəlmanlarının bir hissəsi bayramı yeni məscidin tikilməsini tələb etdikləri ərazidə qeyd edir. Xatırladaq ki, Batumi meriyası yeni məscidin tikintisi ilə bağlı icazə verməyib. Bu qərarı müsəlman icması şikayət edib. Məsələni Batumi şəhər məhkəməsi müzakirə edəcək. İslamdakı mövcud bayramlar arasında Qurban və Ramazan bayramı öz mühümlüyünə görə seçilir. Məscidlə bağlı bildiyiniz qədərilə ayın 12-sində məhkəmə prosesi keçiriləcək. Biz ümid edirik ki, bu məsələ bir dəfəlik öz həllini tapacaq. Bütün tərəflər bu istiqamət üzərində çalışır və düşünürəm, ortaq qərara varacağıq. Ramazan ayı qəməri təqvimin 9-cu aydır deyilənlərə görə Allah Taala Məhəmməd Peyğəmbərə missiyasını məhz həmin ayda həvalə etmişdi. Müsəlman aləminin ən böyük dini bayramı olan Ramazandan əvvəl isə bir ay oruc tutulur. Bir ay ərzində möminlər günəşin çıxmasından batmasına dək olan zaman kəsiyində su və qidadan imtina edirlər.